COVID-19'a yoluxub sağalanlar və peyvənd olunanlar üçün virusun yeni ştammına yoluxma riski çox az olur. Bunu həkim infeksionist Fərrux Sədirov deyib. Onun sözlərinə görə, virus mutasiya olunsa belə, onun bu strukturu COVID-19'un ana strukturuna, hətta 50 il əvvəlki virusun ana strukturuna bənziyir. Sədirov qeyd edib ki, uşaqlar risk qrupuna daxil olmadığından onların hələ ki peyvəndlənməsi lazım deyil.